bugün çox çətindir nədənsə mənə danışmaq. Bilmirəm, bəlkə də güc verir yadıma salmaq. Bu yaddaş hər zaman qalx deyib ayağa qaldırdı məni. Sev, sev sən vətəni. Yadına sal vətənin öz tarixini. Mən saldığım yadıma bir həqiqəti və şəxsiyyəti. O xalqına göstərdi həmişə böyük hörməti. Heç vaxt azaltmadı xalqa diqqəti. Tanrı ona verdi gücü, qüvvəti. O xalqını sevdi. Xalqını sevənə hörmət eylədi. O yorulmadı nə gündüzündən, nə gecəsindən. Azad vətənim dedi. Vətən, xalq, xilaskar deyib çağırdı köməyə onu. Yalnız qurtuluş ondadır ən böyük sonu. Xalqın imdadını eşidən o vətən oğlu. Xalq onu seçmişdi vətənə xilas yolu. Millətin səsini işləyib gəldi yaxına. Heç kim zərər verə bilməz dedi Azərbaycana. Gəzdi Azərbaycanın torpağının hər bir qarışın. Xalqın səsinə məlhəm oldu böyük çağırışın. Çağırdı xalqını birliyə, həmrəyliyə, üzünü çevirdi orduya, əskərə, zabitə, sərkərdəyə. Təzədən yaratdı vətəndən milli ordu, kəsti düşmənlərin bütün yolunu. Mən gücümü xalqıma, vətənimə etdim hədiyyə. Biz birləşib aparmaqlıyıq xalqı nurlu gələcəyə. Bir dirçəliş sözü gəldi xalqın dilinə. O diqqət yetirdi ana dilinə. Böyük çıxışla bəyanat verdi xalq mədəniyyətinə. Qaytardı tarixi özünə. Gətirdi Hüseyin Cavidi öz vətəninə. Sən buradasan. Xalqın içində, qəlbində, arasındasan. Sən dünənsən. Sən bugünsən. Sabahsan, əbədi yaşayacaqsan. Sən yenə bir səfərdəsən, tezliklə səfərdən qayıdacaqsan. Qoymadın, xalq həsrətlə yaşasın haq yoluna. Xalqı əmanət etdin İlham oğluna. O bir təsəlli oldu millətinə, doğma yurduna. Xalq İlhamla birləşdi gələcək sabahına. Bugün millət, vətən, xalq, dövlət deyib bir misra yazdım. Azərbaycan, xalq deyəndə bir şəxsiyyət yadıma saldım. Bu, Dahi Əliyevdir. Heydər Əliyev deyəndə ayağa qalxıb ulu öndərimizi dərin hörmətlə biz salamlayaq. Sən vətən oğlusan. Azərbaycanlısan, əsrlər boyu əbədi qəlbimizdə yaşayacaqsan. Sən Heydər Əliyev, yeni Azərbaycan tarixinə yazılacaqsan. Əbədi olaraq Azərbaycan tarixində yaşayacaqsan. Əbədi olaraq Azərbaycan tarixində yaşayacaqsan. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.